köməkçiləri ilə məsləhətləşir və oyuna Kəpəz futbolçuları başlayırlar hər iki komandaya. Uğurlar arzulayırıq. Qapı qarşısına zərbə gəlir, Rogerio. Təkrar zərbə ola bilər orada. Qarabağ futbolçuları yerinə yetirəcək. Təkrarı izləyirik. Toralın cərbə meydançasının ötürməsi. Ardınca gələn zərbə və Rogerio. Bugün üz-üzə tribunalardadır. Kati Borges keçir rəqibini. Ara ötürməsi Kati'dən. Zərbə üçün imkan var indi. Kaşuk və Rogerio Santos. Rogerio. İrəli ötürmə Rogerio'dan. İrəli ötürmə. Nəriman Axundzadə sol cinahlı oynayır. Emanuel Adday. Baxır ətrafına Adday. Adday zərbə mövqeyində. Adday zərbə indirir və Rogerio Santos. İşarə verilir. Borges ötürmə qapı qarşıda. Başla zərbə Mendiro və Rogerio Santos. Kati Borges'in küncdən zərbədən sonra ötürməsi və başla zərbəni bax belə dəf edir. Rogerio Santos. Əli oynayır Kəpəzin qapıcısı. Mərkəzlə oynayır. Patrik. Pressing. Paçu qazanır. Luis Paçu. Baxır ətrafına. Paçu. Topu qapının üstündən vurur. Sona qədər mübarizə aparan atletik. Başla yaxşı oynamağı bacaran Luis Paçu. Kəpəzin də təbii ki əsas Raftar ötürmə yaxşı alınmadı. Qarabağ hücumu Adday və topu qapının yanından vurur Emanuel Adday. Emanuel Adday. Təkrarı bir daha izləyirik. Adday'nin zərbəsindən sonra top qapının yanından keçir. Şevrolim Mehmetçeyev. Ötürmə cərbə meydançasının o dərində. Ötürmə Mabatçeyevdən. Keçmədi. Manafov. Yerə boş zona. Yerə imkan var. Zərbə gəlir amma top qapının üstündən keçir Kəpəzin. Ötürmə sağ tərəfə. Rauf Seynli. Kəpəzin hücumu ötürmə qapı qarşısına. Zərbə üçün imkan var idi orada. Şırma zərbə amma yerindədir Şahruddin Məhəmmədəliyev. Təkrara baxırıq. Yox, bu Mabatçeyev deyildi. Mabatçeyev zərbəni indirən futbolçuydu. Bir daha təkrar ekranlarınıza gəldi. Kəpəz komandası. Ötürmə qapı qarşısına və zərbə. Dəqiq olmur. Ötürməsini etdi. Bir qədər sağa Mateus Silva önündə boş zona. Bu zonanı dəyərləndirir Mateus Silva. Cərbə meydançasına qədər gəldi Silva. Ötürmə qapı qarşısına. Zərbə üçün imkan var idi. Hücum davam edəcək. Geri ötürmə. Yasin Benziya və ardınca top meydanı tərk edir. Zubirin ötürməsindən sonra Benziya. Və hətta orada Kati. Kati Borges. Ötürmə sol tərəfə. Toral. Toral Bayramov. Qapı qarşı göndərilən top Leandro Andrade. Zərbə qüvvətlidir amma dəqiq deyil. Təkrarı bir daha izləyirik. Kati Borges'in Leandro'nun ötürməsindən sonra bax bu zərbəsi dəqiq olmadı. Toral Bayramov belə ötürmə etmişdi. Leandro çox yaxşı çıxardı topu geriyə amma Katinin sağ ayaqla zərbəsi. Ziyadan sol tərəfə Toral Bayramov'dan qapı qarşısına. Başla zərbə! Yenə təhlükəli idi amma yenə dəqiq olmadı. Başla qol vurmağa çox yaxın oldu. Fikir verin, burada heç kim ona mane olmurdu amma çərçivəyə düşə bilmədi Kati Borges. Sürətlə keçdi rəqibini. Camal Cəfərov. Dərhal geriyə çəkilir Qarabağ futbolçuları. Camal Cəfərov zərbə mövqeyində. Camal Cəfərov yerindən zərbə indirir amma. Zubir. Zubir ara ötürməsini etdi. Yerə yıxılan futbolçu var. Amma oyun davam edir. Racınında bu isə Nəriman Axundzadənin.
yerə yıxıldığı epizoddur Camal Cəfərovla mübarizədə. Əlbəttə ki, bu epizoda görə penalti təyin olunmur. Ötürmə qapı qarşısına. Top Şahruddində qalır. Dərhal baxır irəliyə Şahruddin. Amma Fərid Hacıyev 90 dəqiqəni başa çatdırır. Tovuz Şəhər stadionunda qolsuz bitdi.